27 sentyabrdan 10 noyabra dək keçən qısa yol Azərbaycan tarixinin ən şanlı, şərəfli və qürurverici dövrü kimi yaddaşlara həkk olundu. Təbii ki, bu hissi bizlərə yaşadan şəhidlərimizə borcluyuq. Ötən gün Şirvan şəhərinin ilk şəhidi Asif Qəribovun doğum günü idi. Asif Qəribov 2000-ci il sentyabrın 10-unda Şirvan şəhərində dünyaya göz açıb. 2008-ci ildə Şirvan şəhəri Mübariz İsmailov adına 18 nömrəli təbiət humanitar təmayülü məktəb liseyinin 1-ci sinifinə daxil olub, 2019-cu ildə həmin məktəbi 11-ci sinifini bitirib. 2019-cu il oktyabr ayında Azərbaycan Respublikasının Səfərbərlik və Hərbi Xidmətə Çağırış üzrə Dövlət Xidmətinin Şirvan şəhər şöbəsi tərəfindən Azərbaycan Silahlı Qüvvələrinə həqiqi hərbi xidmətə çağırılıb. Sentyabr ayının 27-sində başlayan vətən müharibəsində Füzulinin işğaldan azad olunması uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. İgid vətən oğlu 30 sentyabr 2020-ci il tarixində Şirvan şəhərinin Şəhidlər Xiyabanında izdihamla dəfn edilib. Beləcə uğrunda canından keçdiyi vətən torpağına qovuşub. Bütün şəhidlərimiz kimi Asif Qəribovun da göstərdiyi süzayət dövlətimiz, ölkə rəhbərimiz tərəfindən yüksək qiymətləndirilib. Vətən müharibəsində Şirvan şəhərinin ilk şəhidi Asif Səxavətoğlu Qəribov ölümündən sonra Cənab Prezident İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən vətən uğrunda, 24 dekabr 2020-ci il tarixli sərəncamına əsasən isə Cəbrailin azad olunmasına görə, 25 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Xocavəndin azad olunmasına görə medallar ilə təltif edilib. Asif ailənin ilk övladı idi. Çox xeyir, zamansız bitirdik səni. Ölüm üçün tələsdin, soydun həyatdan. Nə yaşın var idi, nə yaşadın ki sən? Niyə bu qədər tez doydun həyatdan? Şəhidim, bu nə idi yaşatdın bizə? Gözümün şələrdə çəkir intizar. Bir kətə sənin bakısın, mənə sən də səni yaşayacaq sevənlərim var. Səni yaşayacaq sevənlərim. Mənim üçün Asif haqqında xatirə danışmaq iki qat çətində. Çünki mən bu uşağın, bu ailənin bütün həyat yoluna şahitlik etmişəm. Asif və Asif kimi oğlanlarımız öz qanları ilə tarix yazdılar. Onlar öz ölümləri ilə ölümsüzlüyə uzaldılar. Şərəf anımızdır. Onlar heç vaxt unudulmayacaq. Bilirsiniz üçün artıq birinci Qarabağ müharibəsindən tutmuş günə qədər vətənimiz uğrunda şəhid olanların əziz xatirələri və şəhid ailələrinin bütün problemləri dövlətimiz tərəfindən Mütəran Prezidentimiz və çox hürmətli birinci vizir prezidentimiz tərəfindən həmişə diqqət mərkəzində saxlanılır. Şirvan şəhərində də şəhidlərə çox yüksək qiymət verilir, çox yüksək dəyər verilir. Mən Mərmər Qəribova, Qərib qızı, Qəribova Asifin anası. Mən Asif çox vətənpərvər oğlan idi. Çox belə, necə deyim, vətəndən ötürü canından keçdi. Bugün onun ad günüdür, öz olmadan qeyd edirik. Allah Asifə rəhmət eləsin demək də dilim gəlmir. Kəşki toy olaydı, mənim deyərdilər ki, anası çıxış eləsin, anası təbrik eləsin. Nə bilim, sözü tapıram deməyə. Bugünkü günü o 3 dəfə zəng eləmişdi bəlkə. Bacının da ad günü idi, sabah. Elə bil, dünənki günü də zəng eləmişdi. Bugünkü günü hamı ilə görüntülü, kontakta kim varsa hamısını yığdı, zəng elədi, hamı ilə. Elə ürəyimə gəldi ki, ay Allah, görəsən Asifə nə olacaq, belə hamı ilə danışır, hamı ilə. Nə dedim, yəqin danışır da, darxır. Demə, axırıncı ad günüymüş. Asif çox vətənpərvər olan idi. Asif həmişə mənə danışanda deyir ki, mama, mən şəhid olacaq. Savaşırdım ona ki, Asif elə deməklə, bəs mən neyəcəm? Mən axı səni zülümlə böyüdmüşəm, atasız, 14 yaşından Asif atasız qalıb. Batısı, qardaşı, balaca-balaca, çox əzabla, əziyyətlə böyüdmüşəm mən onları. Deyirdi ki, mama, yox, mən şəhid olacağım, mən uca məqamlarda gəzəcəm. Həmişə də deyirdi ki, kim Allah kimisə sevirsə, onu tez aparır yanına.
Məmmədov Elşad, Qərbov Asifin bibisi oğlu. Deməli, biz keçən bu vaxt etdə, ad günündə Asif zəng elədi, o şimdi danışırdı bunu. Dedim, İgid, necəsən? Nə iş görürsün? Dedi, heç hazırlaşıq. Dedim, səfərbərliyə ilə oldu, mən də yazılmışam. Dayı oğlu, ben buradayım, sənin nə işin var burada, özümüz alacaq torpaqları. Nəsə, bu mif idi, zarafat edirdi, düzdür. Yazılmışdı, qeydiyyata da mən də düşmüşdüm səfərbərliyə. Uzun sözün qısası, belə oğulların sayəsində biz başımızı uca tutub gəzirik, həqiqətən. Mən burada özümü tutub o şəhid analarına belə müjdə vermək istəyirəm. Allahın bizə göndərdiyi müqəddəs kitabında Allah buyurur ki, şəhidlər ölməyiblər. Hətta onlar ruzilənirlər. Mən bu müjdə şəhid analarına vermək istəyirəm və onların başında, qarşısında başa eləm ki, belə bir oğullar böyüdüblər. Onların sayəsində qürurlu gəzirik. Düzdür, bu ağır etkidir, çox ağır etkidir. Anı için, bizi için ağır etkidir. Amma eyni zamanda fəxr edici bir etkidir. Çünki biz bir zaman olmayacaq bu dünyada, hamımız gedəcək, yaşamayacaq. Amma onlar həmişə var, həmişə yad ediləcəklər. Buna görə də fəxrli, şərəfli bir köçmədir həyatdan. Bugün ad günüdür, vəli. Cənnətdəki ilk ad günüdür. 21 yaşı tamam olur bu günləri. Onsuz kədərlidir, amma eyni zamanda bugünkü məsələn izdiham, bugünkü məsələn bu vicdanlı, qeyrətli vətəndaşlarımızı görəndə adam fəxr eləyir ki, heç vaxt tək qoymadılar şəhid ailəsi. Həqiqətən sevindirici bir haldır ki, heç vaxt tək qoymadılar, yanımızda oldular, icra nümayəndələri, dövlətimiz, dövlət başçımız yad elədi, həmişə yanımızda oldu. Qərbov Asifin dayısı oğluyam, Elşad Zərbəliyev. Bildiyimiz kimi keçən 27 sentyabr 2020-ci illər bizim Qarabağda ermənilərin hücumu nəticəsində biz əks hücuma keçdik Ali Baş Komandamızın əmri ilə və ilk günlərdən də Asif müharibədə iştirak edirdi. Qəhrəmancasına şəhid oldu, əsasən Füzuli istiqamətində, döyüşlərdə, ilk günlərdə Füzulinin azad olunmasında iştirak etdi və orada qəhrəmancasına şəhid oldu. Bugünkü gündə biz Ali Baş Komandamıza onu göstərdiyi diqqətə və eyni zamanda Şirvan Şəhər İcra Hakimiyyətini göstərdiyi diqqətə görə minnətdarlığımızı bildirdik şəhid ailəsi adından. Ama ben şehit oldum.